Salam əziz dəyərli izləyicilər, biz hal-hazırda Baş Prokurorluğunun qabağında canlı yayındayıq. Deməli, qazilər Baş Prokurorluğunun qabağında öz etirazlarını bildirdilər. Buyurun. Mən Şirinov Elnur Bəhmənoğlu, 2-ci qrup Qarabağ qazisi, Ağcabədi rayonunun Qaradolaq kənd sakini və fermer təsərrüfatım var mənim. 140 hektar pambıq sahəsi əymişdim ki, oradan 90 min dövlətə subsidiya götürmüşdüm. Yəni çit, əkin, piçin. Bunu Ağcabədi rayonunun suvarma sistemləri idarəsinin sədri Azər Bayramov texnika vermədi, yandırdı pambığı. Sonra quru suylarından axdılmaq üçün kanal çəkdirmişdim. Öz cibimin ev meşiyimi satıb. Onun qabağını kəstirdi. İkinci kəsib suya verdi. Pambıq nəticədə Kənd təsərrüfatından da gəri vaxtlaşdırıblar, su təsərrüfat nazirliyindən də vaxtlaşdırıblar. Mən hər tərəfə yazılı, telqramada vurmuşam, məktubda yazmışam, heç bir xəbər yoxdur. Bugünkü gündə gəlmişəm Respublika Prokurorluğuna, Kamran Əliyev cənablarının görüşünə. Məni xahiş edirəm, Kamran Əliyev cənabları qəbul eləsin. Əgər o da mənə axırıncı şansım olaraq qəbul eləməsə, mən ucə canımdan bezmişəm. Bax, gəlib bu baş prokurorun qabağında özümü öldürüb intihar eləyəcəm. Bəsdir, bezmişəm. Azər kimi məmurlar, Azər Bayramov kimi məmurlar qazilərin canın boğazına yığır. Ona görə də özlərinə qəsd eləyirlər. Yəni, mən də o həddə çatmışam. Artıq bezmişəm. Mən neyniyim artıq? Bezmişəm, canım boğazıma yığılıb. Bana da deyir, ged əlin hara qəlbidir, ora qoy. Azər Bayramov deyir, ged əlin hara qəlbidir, ora qoy. Mən belimi bağlamışam. Hesabımı verirəm, oturmuşam burada. Mənə də aydın olur ki, həqiqətən də belədir. Çünki mən Səngər TV-də ekranında canlandırmışam, Kanal 21-də, Avaz TV-də, Kanal 11-də. Yəni, mənim işimə xahiş eləyirəm, baxılsın. Geçsin devlətin 90 min vurduğu zərəri, devlətə vurduğu zərəri ödəsin. Mənə vurduğu zərər onu ödəməsin, heç istəmirəm də onu. Amma devlətimə vurduğu zərəri ödəsin. Artıq dərəcədə xahiş edirəm. Mən artıq da canım boğazıma yığılıb. Mən nə deyim artıq? Da deməkdən bezmişəm. Bütün Azərbaycanda heç yerməyə də utanıram. Çünki hamı məni tanıyır. Birinci Qarabağ müharibəsinin qazısı Nadirov Ceyhun Nadiroğlu. Bilirsiniz, bir şey demək istəyirəm. Elnur bizim qazı qardaşımızdır. Yəni, bugünkü gündə dövlətimizdə, Respublikamızda bu pambıqsızlığın inkişafı ilə bağlı, yəni bugün möhtərəm prezidentimiz cənab İlham Əliyev cənabları, Ali Baş Komandanımız da pambıqçılığa, belə deyim, öz böyük dəstəyini göstərmişdir, böyük dəstəyini vermişdir. Yəni, pambıqçılıq böyük inkişaf etmişdir Respublikada. Ancaq təəssüf edir. Ağcabədi rayonunda Sürək Arasiyanın rəisi Azər Bayramov kimi. Valla mən nətər deyim. Biraz adam əsəbləşir, yəni belə bir qazının vətən yolunda canını qoymuş bir qazını incitməkmi olar? Hətta o Azər Bayramov Elnurdan 35 mində pul istəyirmiş ki, mənə 35 min pul ver, mən sənin məsulunu zay eləməyim. Bir sözdən Azərbaycan rayonunda bu Azər Bayramov hecam. Halbuki, yenə deyirəm, dövlətimizdə Respublikada pambıçılığın inkişafına böyük dəstək var. Ona görə də biz bugün görüşmüşük, qazı qardaşımızın probleminə görə gəlmişik. Yəni biz Kamran müəllimdən xahiş edirik. Bu işlərindən araşdırılsın, bizi qəbul eləsin, dərdimizi, səhərimizi dinləsin. Yəni bizim qazi qardaşımıza dəyən ziyan, zərər, yəni dövlətimizə dəyən zərər Azər Bayramov tərəfindən ödənilsin. Mən belə başa düşürəm ki, yəni biz qazilər zaman şəhid ailələrimiz, veteranlarımız dövlətimizin, Ali Baş Komandanımızın daima diqqət mərkəzində olmuşuq. İndən sonra da varıq. Mən elə başa düşürəm ki, Kamran müəllim də bizə köməkliyə eləyəcək. Bu məsələ öz əlini tapacaq. 35 min dəyən, 35 min pul istəyib məndən. Hər yerə də bildirmişəm. Sumelara, Su Təsərrüfat Nazirliyinə yazılı surətdə bildirmişəm. Telqrama vurmuşam. Baxan yoxdur. Hələ mağa gedirəm qəbula, mənim veteranlıq kreşkamı yoxluyurlar. Ki, bunlar öz işçilərini yoxlamaqda, mən veteranlığımı yoxluyurlar ki, qaqbutdur, güya ki, Azərbaycan Respublikasında veteranlığı satırlar. Amma veteranlığı döyüşməsin verən yoxdur ki insana. Əlilliyi
əlilliyimi yoxladılar. Əlilliyi devletimiz vermir mi? Devlet onu satır mı? Azərbaycanov o kadar rüşvət verir, rüşvət alıb ki, ona göre de o quduzlaşıb. O elə bilir, her şeyi satın almaq mümkündür. Ben de artık canımdan bezmişim, canım boğazıma yığılıb, and olsun Allah'a elə. Ben Azərbaycanovun əlindən qaçıb gəlmişim burada Ağzəbəddə, çünkü bu saatlerim mən də, mənim ailəmin uşağımın təhlükəsizliyini təmin eləmək üçün adiyyatı qurumlara müraciət eləmişim. O insandan her bir şey gözləyirəm. Çünkü milyonerdi pulun sahne hesabını bilmir. Devletin pulu, mənisi, yer. Yani qazilərə zülm eləyir o adam. Qazilərə zülm eləyir. Onun öz itisi var. Öz itisi var onun. Qazi de o da. İbrahim kardeş. Her ayın axırı qol çektirir ki 3000-4000'e qol çek. Güya kakbutdu sən Səliyarka yandırmışsan. Qol çekmesen sən işten azad eləyir. Böyle haksızlık olar. Çatlarım Qaradolaq kəndində 1000 hektar pambıq sahəsi yanır, külə dönür. Özdəki bu dəqiqə ona su verilsə, 48 hektarda orada mənim var, qardaşım var, ailəmizim var, bizim kəndin 1000 hektar pambıq sahəsi Azərbayramov tərəfindən yandırılır. Xahiş edirəm, Azərbayramovun son 3 ildə iş devri yoxlanılsın. Artıq dərəcədə məni Kabran Əliyev cənabları qəbul eləsin, mən nə varsa... Hamısın birbaşa o kişiye demək istəyirəm. Artık mən yorulmuşam başkalarına kime deməyə. Deyən kimi de yola verirlər. Hərə bir söz deyir. Mahələ deyirlər 35 min o səndən istədiyin subut eləyə bilməsən 148-in ikinci maddəsindən sadə cinayət işi açılacaq. Açsınlar məni öldü. Onsuz da canımdan bezmişəm mən. Fakti çıxıb bu adam istəyir də məndə niyə belə eləyir? Çəkilişlərim var. Pambıq nədir pitif, nədir yanıb, nə tər olub. Bunun kanalın qabağını nəcür bağlayıblar, devlətə zərər vurandan sonra nəcür açıblar özləri, öz su melorasiya nazirliyi bağlayıb, su melorasiya nazirliyi də açıb. Pambıq məhv qabaqçadan bağlayıblar, demişəm məhv olacaq, müraciət eləmişəm. Sonra da pambıq məhv olandan sonra 3-4 gün bundan qabaq gəlib qabağını açıblar. Yəni bu məqsəd yönlü şəkildə deyil, nədir bu? Subut hər bir şeydə var, çəkiliş də var, ayrı subut eləmək üçün mən gedim... Devlet Təhlükəsizliyi Nazirliyi deyirəm ki, gedəm mən nəyisə araşdıram. Baş prokurorluq deyirəm ki, nəyisə araşdıram. Geçsin, baş prokurorluq xahiş eləyirəm, araşdırsın. Azərbayramov 73 təvəllüddür. Döyüşlərdə iştirak eləməyib. Niyə iştirak eləməyib? Araşdırılsın da 73 təvəllüddər qırılıb, qalmayıb. Qırmızı kitaba düşür. Əgər xəstə edirsə, niyə məmur işləyir? Yox, xəstə deyilsə, niyə döyüşmür? Çünki döyüşmür. Hələ bir də mənə yalandan deyib ki, mən 70 təvəllüdəm qaziyəm. Yalan danışır, yalancıdır o insan. Xahiş edirəm araşdırılsın. Məndən bu qədər qardaş. Çox sağ olun, Allah köməyiniz olsun. Bu qədər əziz izləyicilər, izlədiyiniz üçün təşəkkür edirik. Videomuzu bəyənib paylaşmağı, kanalımıza abunə olmağı unutmayın. Və hal-hazırda qaziləri də baş prokurorluğu qəbul şöbəsinə apardılar, qəbul edəcəklər. İndi kim qəbul edəcək onu deyə bilmərik, amma qəbul şöbəsində yəqin ki vəzifəli şəxslərinə qəbul olunacaq və problemlərini dilə gətirəcəklər. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirik.